Rasim Xuraman Şuşalı təbii ki Fatimeyə cevap verir. Keçən verilişimizdə Fatimə ot püskürürdü. Deyirdi ki, bloklamışam, əngəlləmişəm, qara siyahıya atmışam mən Xuramanı və bugün Xuraman ona cevap verir. Nəyə görə qara siyahıdadır və aralarından hansı qara pişik keçib? Qatışarsınız bir-birinizə, yəni daha gözəl olar, sən də bir söz deyərsən, Xuraman da bir söz deyir, dün baş üstü. O nə deməkdir ki? O qədər olub ki, sənə dostlarım, məclislərinə dəvət olmuşam, yəni təmənnasız, heç düşünmədən məclislərini idarə etmişəm. Dedim baş üstü, elə gəldim, elə gördüm ki, biraz məclis belə, yəni bu hava o deyir də, bir nəsə bura qatmaq lazım. Dedim ki, kirəşdim ki, yəni mən də bir kömək eləyim də. Elə mikrofonu götürdüm, bir kəlmə deyəndə Xuraman xanım mənim sözümü yarımçıq qoydu, qoymadı mənə söz deməyə. Dedim, ola, yenə də alacağımı sağırsın. Mikrofonu qoydum, heç nə demədim, getdim, oturdum yerimdə. Bunu insanlar da, bizim dostlarımız da, sənə dostlarımız da şahiddirlər, görüblər. Mən yenə də öz böyülüyümü görsədərək, heç nə demədim. Kəsməmişəm sözünü, sadəcə olaraq mənə tapşırılmışdı ki, xınanı sən apar. Mən də öz misiyamı yerinə yetirdim, niyə ona da söz verildi? Sadəcə olaraq o, səhv eləmirəmsə deyəsən, oxumaq istəyirdi. Amma həmin vaxt saatda mən oxuyurdum. İndi mən mikrofonu qoyub Fatimeyə verməyəcəm ki, gəl sən oxu da, həmin saatda. Yəni, o mənim öz çıxışım var idi. Mən öz proqramımı bitirim, ondan sonra buyursun, oxusun. Əslində, bu qalmaqallar çox belə mənasız, çox gülünc bir qalmaqaldır. Və yaxud dediyim kimi də, hərəmizin öz yeri var. Mənim adım Xuramandır, onun adı Fatimədir. Yəni, yaxşı qızdır Fatimə, pis qız deyil, mənə pisliyi dəyməyibdir, inşallah ki, dəyməz də. Yəni, bu aləmdə olur da belə şeylər. Bəli, bu hadisə baş verib Natəvanın toyunda, qara pişik deyəndə, yəni Natəvanın toyunu nəzərdə tuturuq. Çox gözəl, maraqlı toy keçmişdi. Özünü yox, ha, toyunu. Toyunu, bəli. Və burada bir məqamı mən yenidən Fatiməni dinləyəndə eşitdim. Deyir ki, mən gəldim, gördüm ki, orada məclisi aparır Xuraman və nəsə vəziyyət yaxşı deyil. Yəni, insanlar əylənmir, bunu nəzərdə tutur və mən mikrofonu əlimə attım. Onda da Xuraman artıq narazılığını bildirib, məcbur olub Fatiməyə mikrofonu qoyub gedib. Yəni, bu, onun bazarına yenə girirdi. Fatimə yenə Xuramanın bazarına girirdi. Başa düşürəm, Fatimə də oradan da çox maraqlı məclislər aparır. Mən şahidi olmuşam. Xuraman da inciməyə haqqı var amma. Məncə olmaq yoxdur, nəyə görə? Çünki Fatimə xanım dünən müsahibəsində dedi ki, mənə Natəvan zəng elədi və dedi ki, sən də gəl iştirak elə, ola bilər ki, Xuraman Şuşalı olmasın, amma sən də bir yerdə, yəni bir-birinizə qoşulun, mənim şən günümdə, mənim yanımda olun. Qoşulun, yəni burada artıq pul davası var. Xuraman bitirsin, sonra başlasın Fatiməyə. Fatimə bitirsin, başa düşürəm. Fatimə orada ümumiyyətlə istəyib ki, nəsə bir yaxşılıq eləsin, şən olsun. Bilirəm, amma onun da baxmayaraq ki, böyük ürəyi var. Bu emosional xarakteri, ani əsəb və vəssalam, mikrofonu qoydum. Mən aparmayacam. Belə şeylərdən yaranır söz-söhbətlər. Hər ikisinin də görürük, danışığından da hiss olunur ki, ikisinin də ürəyində nə kin yoxdur, nə böyük bir hirs, qəzəb yoxdur. Amma qara siyahlar açılmayıb. Qara siyahı boş şeydir. Adam ən əzizlərini də ata bilər. Mən ailə üzvlərimlə də bir-birimizi hirslənəndə atırıq bloka. Onlar mənim ən yaxın dostlarımla da. Olur hərdən belə şeylər. İlla da sənət adamlarında hisslərlə hərəkət edən insanlardırlar. Amma ümid eləyirik ki, tezliklə bu buzlar əriyəcək. Ona gərək bir araya gəlsinlər. Gərək gəlsinlər bir araya, bir məclisdə. Sakit-sakit, məclisdə yox. Bu məclisin səs gücləndiricilər var. O səs gücləndiricilər. Əgər məclisdə bir araya gəlsələr, bu söhbət daha da qızışacaq. Gərək başqa bir məkanda əyləşsinlər. Sakit vaxtı bir az söhbət eləsinlər. Şov biznesin bütün problemləri ilə məclisdə həll olunur. Məclisdə də başlayır. Çünki heç kimin vaxtı yoxdur. Fatimə saat 1-ə qədər məclisdədir, xınadadır. Həmçinin
Xuramanda, onlar belə otursunlar. Yəni bizim azad vaxtımız yenə axşamlar olur. Gedirik dostlarımızla otururuq, bir telefon var. Dincəlirik, eləyirik. WhatsApp yəni, var. Yəni o sosial hər yerdə qara siyahıdadır. Gərək biri bir cəhd eləsin ki, çıxartmağa. Eləyərlər, ikisindən biri eləyərlər. Peki mən gərək bunlar gələ bir məclisə ev yiyəsi, ev yiyələrinə müraciət eləyirəm. Ax pişik gəlsin bir nəfər, bir dənə ax pişik gəlsin, onların aralarına girsin, əllərini bağışdırsın. İkisini də məclisə dəvət eləyin, orada barışsınlar. Bir-birinin yüz-yüzdən keçməsin, barışsınlar. Yoxsa bunlar belə də davam edəcəklər və kim bilir daha nələr ortaya çıxacaq.